Şərqi Şəhrədi və Qaraqayğı iqtisadi rayonunda mövcud əməliyyat şəraiti təhlil edildi. Kəlbəcə istiqamətində baş vermiş son döyüş toquşmalarına toxunan müdafiə naziri qarşı tərəfə layiqli cavab verildiyini, Ermənistan silahlı qüvvələrinin törətdiyi təxribatların genişlənməsinin qarşısının qətiyyətlə alındığını və ona xeyli zərər vurulduğunu qeyd edib. Nazir baş verə biləcək silahlı insidentlərə qarşı bundan sonra da sərt cavab tədbirlərinin görülməsi barədə adiyatı vəzifəli şəxslərə göstəriş verib. Müzakirədə kış dövrü əzində qoşunların döyüş hazırlığı və hər tərəfli təminatı məsələləri müzakirə edilib. Qarşısında duran bir sıra tapşırıqlar qoşun növü komandanlarına çatdırılıb. Əsas məsələ nədir burada dostlar? General-polkovnik Zakir Həsenov quru qoşunları, hərbi hava qüvələri, raket və artilleriya qoşunları, xüsusi təyinatlı qüvələr və digər Hərbi hissələrin əməliyyat planlarının dəqiqləşdirilməsi, hətta belə qoşunların qarşılıqlı fəaliyyətdə keçirilən intensiv təlim və məşqlərin keyfiyyətinin daha da artırılması vacibliyini vurğulayıb. Sonda Müdafiə Naziri bütün növ Fikir şey verin dostlar. Və əsas o məqama gəlirik. Bir kəlmə sonda söz deyil. Yəni artıq hər şey bu subut cümlədən asılıdır. Müdafiə Naziri bütün növ döyüş təminatı bölmələrinin gücləndirilmiş hazırlığına xüsusi diqqətin yetirməsini tələb edirik də. Bunu mən indi bu bizdə deyəsən gücləndirilmiş hazırlıq gedir, amma e, hazırlıq nömrə 1. Biz əskerlikdə olanda ruslar buna deyirdilər Qatovnes nömrə Adil. Qatovnes nömrə Adil. Adil. Yəni 1 nömrəli hazırlıq. Bu o deməkdir ki, müharibə hər an başlayə bilər. Hər an. Və müharibə niyə başlayə bilər? Ermənistan ordusu mavi döyüş vəziyyətinə gətirilib. Hürriyyət axbarı verir ki, bu barədə Ermənistan Müdafiə Nazirliyinə yaxın olan mənbələr məlumat yayır. Mavi döyüş vəziyyətinin anlamı sərhəddəki sakitliyə riayət etmək anlamı daşıyır. Arxasına qulaq asın. Baş verə biləcək hər hansı bir atışmada mavi döyüş vəziyyətində olan ordu Adekvat tədbirlə görmək məcburiyyətindədir. Yəni artıq istər Zakir Həsənov, istər də Ermənistan Müdafiə Nazirliyinin təqdirliiklərindən çox açıq və net şəkildə aydınlaşdırılan anlaşılan budur ki, üzə dayanmışıq. Müharibə hər an başlaya bilər. Əslində müharibənin başlanma səbəbi nə ilə bağlı ola bilər? Təbii ki, hamı çox gözəl bilir ki, Əlmasta silahlı qüvələrinin o gücü yoxdur ki, bizlə müharibə eləsin. Nə silah sursat potensialı bizə yetməz, nə də şəxsi heyət